Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində yerləşir, qazlı, qıpçalı bir binadayıq. 4 otağa düzəlmə bir mənzildir. Çox gözəl bir təmir eləyiblər. Möhtəşəm bir təmirdir. Orta mərtəbədə yerləşir, 4-cü mərtəbədə yerləşir. Santer qovşaqlar ayrı-ayrılıqda yerləşir. Gördüyünüz kimi aksesuarlar quraşdırılıbdır. Dedik ki, yatağı otağıdır. Burada bir başka yatağı otağı var. Burada bir başka yatak otağı var. Buradan balkona çıkışı da var. Böyle bir balkon var. Bütün aksesuarlar quraşdırılıbdır. Gözəl bir təmir ediblər. Buradan mətbəxə çıxışdır. Belə bir mətbəxi var. Mətbəx mebeli quraşdırılıb. Buradan balkona da çıxış. İki dənə balkonu var. Biri bağlı balkondur. Biri açıq. Kombisinə kimi qoyulubdur. Bu mənzilin qiyməti 112 min manata satışa çıxıbdır. Qiymətdə indirim olunubdur. Qulağa ehtiyac olduğundan qiymətdə indirim olunubdur. 4 otağa düzəlmə bir mənzildir. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.